1992-ci il yanvar ayının 25-i. Saat təxminən 20 radələri. Şuşanın Daşaltı adlanan kəndində faciə baş verdi. Daşaltı əməliyyatının faciə ilə nəticələnməsinin səbəblərindən çox danışmaq olar. Məsələn, Sovet İttifaqından yenicə ayrılmış Azərbaycanda səriştəsiz idarə etmə, daxili böhran, vahid ordunun olmaması, təminat və təchizat çatışmazlığı. Daşaltıda daş, daş üstündə qalmadı. Azərbaycanın 90-a yaxın igid oğlu şəhid oldu, çox sayda vətəndaşımız itkin düşdü. Anam, tır-tır. Ailəmiz bütün yox oldu. Heç birimizi xatırlamırdı, amma bunu yerə qoymurdu. Bu fikirli sinəsində. Anam dedi, bala, bəlkə mi getməyəsən? Çünki biz buraları tanımırıq, bizim heç evimiz də yoxdur. O dedi, amma, mən getməliyəm. Orada bir dənə qadın var, onun 7 qızı var. O 7 qızı erməni aparırdı. Mən necə dayanım burada? Üçümüz də ona baxırdıq ki, bəlkə getməyəsən. Bəlkə daha getməyə, yalvaraq getməsin. Yönəlcəklərini çıxartdım. Nə deyim, isti-isti geyindirdim onu. Getdi, o özünü getdi, amma bizi çöldə qoymadı. Anamın ağlı getmişdi. Amma bu, o 28 il anam bunları yerə qoymadı. Anam bunu 28 il dəsmala bükülmüş sinəsində saxladı. Ana yaddaşını itirsə də qəlbindəki sevgi heç özü də bilmədən övladının sağ olması ümidini sinəsində yaşatdı. Bacısı müsahibim Nazlı Həsənquliyeva da inamını itirməyib. O mənə deyib, qardacım, o gələcək, çünki mən yaşadım qurbuddur. Mənə bir yaşadacaq, başqa bir şey yoxdur. Bu müharibə mən hər şeyim əlimdən aldı. Hər şeyimi, əzizlərimi, ailəmizi yerbə yer elədi, yerdə yeksan elədi, mənim həyatımı içə döndərdi. 28 il sonra Azərbaycan ordusu Şuşanı azad etməklə daş altında qalan ruhları da azad etdi. Sevincimin həddudu yox idi. Həddud, çünki bizim qardaşlarımızın qisası alınırdı. Qisas yerdə qalmadı. Qəhrəmanım deyir ki, ailəsindən heç kimi qalmayıb. Elə söhbət əsnasında qapı döyüldü. Gələn onun tale yoldaşı, itkin bacısı idi. Biz də şəhidlə xiyabanda tanış olmuşuq. Onda biraz cavan idik, düz 30 il bundan qabaq. Hər il gəlirdik, yanvar ayın 26-sı, anım gündən. Onların itdiyi günə, nəinki biz, analar gəlirdi, atalar gəlirdi, başqa qardaşlar. Hər il biz gəldikcə görürük ki, hansı ana yoxdur, hansı valideyn yoxdur. Zəng eləyirik, dillər dünyasını dəyişib. Artıq biz özümüzdə yaşadı olmuşuq. Amma biz bir-birimizə söz vermişik. Söz vermişik ki, hər ayın 26-sı xəstə də olsaq, qızdırmalı da olsaq, ayağımız nə qədər yer tutub, biz ora gəlməliyik. Saadət xanım deyir ki, onun babası da 1941-ci ildə 2-ci Dünya müharibəsində itkin düşüb. Qardaşında onun xatirəsini yaşatmaq üçün babasının adını qoyublar. Qismət elə gətirib ki, onların taliyi də adları kimi eyni olub. Heç vaxt biz rayon görməmişik, amma vətənin rayonu, şərqi, qərbi, cənubu olmadığı kimi mənim də qardaşım vətən deyib getdi. Birinci dəfə getdi Şuşanın Kərkicahan, Malıbəyli, Quşçular kəndində döyüşlərdə iştirak ediblər. 91-ci ilin oktyabr ayında, Könüllər batalyonunda. Bir dəfə getdi, gəldi. Gələndə elə şeylər çox danışan deyildi. Bilirdi ki, mən onu qoymaram da getməyə. Ana əvvəzi mənim. Demə, bunlar mühasirədəymiş. Həyatda müxtəlif hekayələr, fərqli talelər var. İnsanları oxşar eləyən isə onların keçirdikləri hisslər, gözlərinin yoldan çəkilməsi. Nəzrin Hüseynzadə, Zaur Bayramov, ASTV Xəbər.